Salam, hər vaxtınız xeyirli olsun, RTV gündəmi izləyirsiniz. Bugün günümüzün əsas problemlərindən biri sayılan estetik əməliyyatlardır. Əslində, estetik əməliyyatlarla bağlı dünyanın bütün nöqtələrində biz xəbərlər almışıq. İndi Azərbaycanda da bu daha çox vüsət almağa başlayıb. Amma bir məsələ var, məsuliyyətli və məsuliyyətsiz həkim və eyni zamanda məsuliyyətli və məsuliyyətsiz olan pasiyent. Bir çox məqamlara toxunacağım sizinlə bərabər və bir çox suallar da nədən ibarətdir? Bölgələrdən, Instagramdan, Facebookdan, sosial şəbəkələrdən məlumat alıb Bakıya axın eləyən xəstələrimiz də var. Siz nə etməlisiniz? Bununla bağlı biz əsaslı olaraq danışacağıq. Cərrah, məşhur cərrahdır və bizim qonağımızdır. Nigar xanım, Məhəmmər, xoş gəlmişsiniz studiyamıza. Canlı yayında sizi salamlayıram. Sağ olun, və, çox sağ olun. Və sizin bir 24 illik fəaliyyətiniz var cərrah olaraq. Cərrah kimi. Və istərdim ki, elə bax, toxunduğum məqama siz də yanaşasınız. Problem nədədir? Və yaxud da ki, siz nəyi necə görmək istəyirsiniz bir cərrah kimi və hansı problemlərlə qarşılaşırsınız? Buyurun, Nigar xanım, biz seçdik. Əvvəla sağ olun ki, bu çox qlobal olan bir problemlə siz diqqət yetirmişsiniz. Ona görə öz minnətdarlığımı bildirirəm. Çünki bu doğrudan da həkimlər üçün də bu bugünkü bir vəziyyət elə bir şərait yaranıb ki, artıq siz gördünüz məni qarşılayanda dediniz ki, doktor, belə bir kinayəli şəkildə də dediniz ki, doktor, cərrahlar, Azərbaycan cərrahları, valla inamsızlıq var. Bu söz mənim doğrudan da heç xoşuma gəlmədi, İncil, sizə görə demirəm. Doğrudur, əslində bu problemlərlə qarşılaşır. Sizi də qınamıram. Çünki bu son, demək olar ki, bu iki il mən bunu daha çox qloballaşmağını görürəm, bu həkim pasiyent problemlərinin bu qədər geniş bu problemlərin yayılması və indi bunu mən onunla bağlayıram ki, ola bilər əvvəl də olubdu. Lakin bu sosial şəbəkələr bu qədər geniş yayıldığına görə və ona görə bu qədər geniş yayılmışdır bu problemlə. Bəli. Məsələ nədədir? Yəni siz cərrahsınız. Və bizim yaxşı cərrahlarımız da çoxdur kifayət qədər. Kifayət qədər və sözünü demiş cərrahlar. Bəli. Və mən yenə də deyirəm ki, bizim üçüncü nəsil mənim nəsilimdə demək olar ki, Almaniyada həkim çalışan həmkarlarınız var. Bəli, bəli, həmkar qohumlarım. Almaniyada həkim çalışırlar. İnanırsınız, o danışır, mən onlarla diskussiya edirəm. Bizim həkimlərimizi həm savadı, həm nəzəri cəhətdə, həm praktiki cəhətdən çox savadlı həkimlərimiz var. Çox, yəni ki, sözünü demiş həkimlərimiz var. Mən ona görə bir belə bir deyim var ki, yəni qurunun oduna yaş dayanır. Bəli, bəli. Baxın, burun əməliyyatlarından danışmaq istəyirəm. Ən çox vüsət alan burun əməliyyatlarıdır. Ümumiyyətlə estetik əməliyyatdan danışırıq da. Yəni orada müxtəlif terminologiyalar var, siz onu daha yaxşı bilirsiniz. Amma mən problemlər də görürəm, şikayətlər olur, narahatlıq keçirmə. Siz cərrah kimi hansı təminatı verirsiniz ki, gəlsinlər sizin yanınıza, siz o əməliyyatı eləyəcəksiniz və yaxud da sizin rəhbərlik etdiyiniz, mən həm də demək istəyirəm ki, Nigar xanım Məhəmmədova həm də eyni zamanda baş həkimdir klinikada, orada çalışır və sırf özü də cərrah olduğuna görə bu məsələlərdən daha effektiv və ciddi də məşğul olur. Ciddi baxıram. Nə təklif eləyirsiniz? Yəni, bax, sizdə bugün var o əməliyyatlar, keçirilir. Sözüm elə gəlmişkən deyim ki, bizim klinikada bu burun əməliyyatlarına, yəni ki, bu tam endirimlər vardır. Və demək olar ki, çox mütəşəkkil, çox yaxşı, savadlı, əl qabiliyyətləri yaxşı olan cərrahlarımız var. Onların bilavasitə bacılığı altında endirimli burun əməliyyatları icra edirik. Hürməti deyə bilərsinizmi? Ehtiyac yoxsa deyə bilərsiniz? Valla, yəni ki, onu da demək olar ki, yəni ki, düz əslində cərrah bu maddi danışam, amma mən yenə də, mən cərrah olaraq yox, baş həkim kimi deyirəm. Yəni ki, onun ki, yəni məsəl üçün analizlər hamısı içində, yəni 1200 manata, bu da bayram münasibəti nədir? Çünki bu septoplastika elə bir əməliyyatdır ki, burada təngi nəfəsli, ürək döyünmələri və yəni ki, bunun artıq özü xəstəlik sayılır. Ona görə də biz də çalışırıq ki, bu problemləri, bu fəsadları aradan qaldırmaq üçün əhalimizə xidmət edək və
o ümumi vəziyyətin əhalini nəzərə alaraq biz bu endirim kampaniyasını həyata keçirməyi özümüzə borc bildik. Amma sizin bildiyimə görə daha bahadır burada qiymətlər arasında bu sahədə, yəni seçilib sizdən getmir də, bu cür əməliyyatların dəyəri bahadır. Yəni mən nə dərəcədə, mən özüm cərrahım və maksimum çalışıram ki, bu əməliyyatlarda həkimin necə deyim belə daha məsuliyyətli olmasını, yəni daha ciddi olmasını mən həkimlərdən də tələb edirəm. Hı-hı. Yəni ki, məsəl üçün hətta həkimlər hər səhər o 5 dəqiqəlik bir bütün xəstələri, bütün palatalara daxil oluram və bütün o xəstələrin əhval-ruhiyyəsini, ümumi vəziyyətinin tanış oluram. Yenə də deyirəm, ola bilər həkim məsəl üçün əməliyyat edibdir. İndi o ödənişi ödəyibdir, amma xəstənin maddi rifahı buna əl vermir. Məsəl üçün durub getmək istəyir. Lakin mən o klinikanın hesabına belə ödəməkdir ki, məsəl üçün mən o pasiyenti, o xəstəni inanın səmimiyyətmə ki, tam sağaltmamış, mən onu klinikadan buraxmıram. Ki, tam sağalsın sonra. Bir də yenə də deyirəm, bu estetik əməliyyatla. Burun əməliyyatlarından söhbət, bizdə burun əməliyyatları olur. Yəni, mən sizə bir səmimi söz deyim ki, məsəl üçün, bu sosial məişət problemini pasiyent, məsələn, burun əməliyyatına gəlir. Aha. Bu məişət problemini də gətirir sağlıq durumundan hətta qarşılaşdırır, yəni qoşalaşdırır, hətta ondan artıq vəziyyətə gətirib çıxartır. Nəyi deyirəm? Buyurun. Məsəl üçün, pasiyent deyib, məsələn, siz bilirsiniz də İnstagramdan bölgələrdən daha çox Bakıya gəlirlər. Aha. Və tanımadıqları həkimlərə gəlirlər. Ən azından yenə də deyirəm, maariflənmək lazımdır, maariflənmək lazımdır. Çox xahiş edirəm bizim xalqımızın balalarına, yəni balaları deyəndə mənim balalarımdır onlar. Yəni ki, bu gün o yaş sistemi nəyə görə bala deyirəm? Çünki bu oğlanlardır, qızlardır, bizim balamız yaşında olanlar bu burun estetik əməliyyatlara müraciət edirlər. Xahiş edirəm, deyir, min ölçün bir biçin, min ölçün bir biçin, mariflənin. Yaxşı, sosial şəbəkələrdəndir, sosial şəbəkələrdən adı nədir? Daha, yəni, əgər bunu qarşınıza qoymuşsunuz ki, bu əməliyyatı icra etdirməyə, ən azından bir ay axtarış edin. Yəni, bugün İnstagramda gedən reklam, Facebookda gedən reklam aldanmasın. Bir həkimi, əgər adını, familiyası, bir ay onun heç olmasa o səhifəsini izləyin. Bir ayla sənin burnunda adı nədir, bir dəhşətli problem olmayacaq. Amma bir ay müddətində sən tələsirsən, üç günə baxıb, üç günə qərar verirsənsə, bu artıq səndə, Timur da burun görünən orqandır. Və mən istəyirəm bir daha izah edeyim tamaşaçılara da, çatdırım, məlumat verim ki, biz estetik əməliyyatların fəsadlarından, məlumatsızlıqdan, səhv həkim seçimindən danışırıq və təbii ki, məsuliyyətsiz həkim və məsuliyyətsiz pasiyent məsələsi də var. Bəli. Mən Nigar xanımı bir daha təqdim eləmək istəyirəm. Medaura klinikasının baş həkimidir və eyni zamanda 30 illiyə yaxın bir təcrübəsi olan cərrahdır Nigar xanım Məhəmmədova. Nigar xanım, biz danışdıq, yəni vətəndaşlar gəlirlər, sosial şəbəkələrdən ən çox məlumat əldə edirlər həkimdən bağlı. Yəni ki, elə həkimin növbəsində bəli. Gözləyərkən həkimi elə onun pasiyentlərindən əlaqə yaradılanda o zaman anında bilinir ki, bu həkim necə həkimdir. Yəni, yaxşı həkim seçmək üçün bəli. Nə etməliyik? İzləmək lazım. Həkimin sosial şəbəkədə heç olmasa bir ay, bir ay izləmək lazımdır və yenə də deyirəm ki, o həkimin çalışdığı bəli. Klinikadan məlumatlandırılmalıdır. Ən azından öncə həkimin qəbulunda olmalıdır. Yenə də deyirəm, deyərlər ki, bu sosial şəbəkəni bir ay izləmək, həkimin qəbuluna bir iki üç dəfə getmək. Bəs, axı siz incə, estetik əməliyyat etdirirsiniz. Sizin taleyinizi, yəni ki, bu, yəni ki, məsəl üçün, sizə Allah verib də, məsəl üçün, bu burnu, bu bədən, siz ondan narazısınız da, deməli, onu düzəltmək istəyirsiniz. Aha, də. Düz demirəm, bunun üçün əziyyət çəkmək lazımdır. Nəinki maddi, həm də ki, belə əziyyət çəkmək lazımdır, yoxlamaq lazımdır, həkimi yoxlayın. Həkimi mütləq yoxlamaq lazımdır. Yəni, biz sizi tanıyırıq, sizlə bağlı mən bir daha qeyd eləmək istəyirəm, məlumatlıyıq və sizin təcrübəniz də bəllidir, kifayət qədər böyük təcrübəyə maliksiniz. Amma
Axı həkimlərdə, məsələn, gənc həkimlərdən danışırdınız biz bir qədər öncə də. Onlar nə etməlidir? Axı onlar qərar verəndə ehtiyatlı olmalıdırlar. Mən gənc yoxsa? Biraz müasir texnikamız yüksək inkişaf eləyibdir. Bəli. Sonra bizim gənclərimiz digər dövlətlərdə təcrübə keçirlər. Yəni bunlar yəni onlar yetərincə məlumatlı həkimlərimiz var. Bəli. Uzmanlar deyirlər ki, bunlara. Yəni ki mən onları demirəm. Yəni ki, məsəl üçün, həkimlik təcrübəsi, məsəl üçün, müəyyən qədər cavandır, azdır. Aha. Bu, məsəl üçün, bir estetik əməliyyat eləyibdir. Bəli. Burada görürsün, məsəl üçün, yara aralanıbdır. Yəni, yara ikincili sağalır, irinləyir, müəyyən fəsadlar baş verir. Həkim bunu, cavan həkim bunu, məsəl üçün, gizlədir. Yəni, məsəl üçün, istəyir ki, özü malicə eləsin. Məsəl üçün, mən bu həkimlərə onu, məsəl, tövsiyə edərdim ki, onu mütləq, məsəl, keçmişdə bizim həkimlərimiz, məsəl, Profesor Bəybalı Abbaslı, Böyükçü Ağayev, məsəl üçün, biz həmişə elə insanların, məsəl üçün, həmişə təcrübəsinə ehtiyac duymuşuq və bir xəstəmizdə bir problem olanda bizim Profesor Həsən Sultanov var idi o vaxtı, cərrah idi. Yəni, bir problem olanda həmin an çağırırdıq ki, bizə kömək eləsin. Aha. Əməliyyat zamanı da çağırırdıq, bəli. Əməliyyatdan sonra da çağırırdıq, problemlərimizin hamısını onlarla məsləhətləşirdi və onlar bizə yollar göstərdi, bizə kömək edirlər. Amma bir gün belə bir bu komersiyadır mı deyim, yəni bu özəl sektorlarda belə bir adət ənənə yoxdur. Yəni əgər cərrah öz əməliyyat eləyibsə də və öz xəstəsində də nəsə problem olanda da ona nəsə yardım etmək istəyirsə, bu cərrahın artıq məsəl üçün görürsən ki, deyir ki, məsəl xətrinə dəyir və deyir ki, mənim statusuma bu təsir göstərir. Amma xeyr, o xəstə əksən belə deyil, xəstənin vəziyyəti pisləşəndə, fəsad daha da ağırlaşanda həmin həkimin statusu korlanır, bəli. Düşür. Pasiyentlərlə bağlı bir məqam soruşmaq istəyirəm. Ən çox kimi oxşamaq istəyirlər? Belə bir var məqam? Müraciət eləsinə ki, məni kiməsə oxşadın. Bəli, bəli, bəli. Məsəl üçün, elə bu da bir gün inansız ki, bu problem saatlarla mən bu əməliyyatlardan danışaram saatlarla. İnansız buna vaxtı çatmaz. Deməli, pasiyent də gəlir, deyir ki, məni, məsəl, Rihanna və yaxud da Jennifer Lopez-ə oxşat. Bəli, indi də müasir bir dəbdəbə, məsəl üçün, indi bizim müasir Aygün xanım xalq artistimiz, Aygün xanım Kazımovaya deyir, məni bənzədin. Və mən, məsəl üçün, belə bir şikayət gəldi ki, mənə bir baş həkim kimi ki, mən ona demişdim ki, mən Aygün Kazımovaya oxşar. Mən Aygün Kazımovaya baxın, görün, oxşuram, oxşamıram. Aha. Mən o həkimi çağırdım, dedim, ay doktor, siz baxın, görün, bu insandan, bunun bu sümükləri necə göbutdur. Yəni, hər bir xanım özünü gözəl hesab edə bilər. Lakin, bundan, yəni ki, bu əməliyyatdan bu çıxarmı? Yəni ki, bu Aygün Kazımovanı bura tətbiq etmək olarmı? Və siz niyə söz vermisiniz? Və artıq həkimə qarşı artıq ücə bu... Aqresiya formalı. Bəli, aqresiya formalı. İnamsızlıqdır. Artıq o həkim nə etsə belə artıq inamsızlıqdır. Və aqresiya olur və yenə də deyirəm, marifləndirmək, həkimlər bu, əgər bu estetik əməliyyatlar icra edirlərsə də, bu ağır bir işdir. Proses. Ağır, bəli, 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 ağır sənətdir bu. Estetik cərrahlar üçün həm necə deyimi belə çox həm sinir sistemlər ondan çox sakit olmalıdır. Yəni, xəstə ilə heç olmasa minimum bir saat onlar danışmalıdır, marifləndirməlidir. Hər bir detalları başa salmalıdır. Orada nə fəsadların baş verə biləcəyini hamısını bir-bir başa salmalıdır ki, sabah həmin o pasiyent deməsin ki, siz mənə bu sözü deməmsiniz. Hansı ki, bu söz çox yəni ki, bir gün aktualdır ki, mənim həkimim mənə bunu deməmişdi. Və yoxdur, məsələn, səhər əməliyyat olunur xəstə. Aha. Deyir, mənim anamın, atamın qalmağa yeri yoxdur, mən də gedirəm, aparırlar. Bu nə dərəcədə düzgündür? Protokol qayda var. İntubasyon, anesteziya keçirmiş xəstə heç olmasa bir gün qalmalıdır klinikada.
Amma onun valideynləri yazır ki, biz öz arzumuz, amma bunlar başa düşmürlər ki, bunu başqa yerə aparanda rayonu, bu bunların evladlarının sağlamlığından oynayırlar. Və yaxud da ki, məsələn, həkim gərək maksimum çalışmalıdır, onları da əvvəldən başa salmalıdır. Deməlidir ki, hörmətli pasiyent, məişət problemləriniz mənə aid deyil. Mən sizin sağlamlığınızın durumunu tam bərpa eləməliyəm ta siz tam sağlam olub cəmiyyətə qarışana qədər. Bəlkə bu xəstə ilə ki ünsiyyət olur da, gəlir, daha doğrusu müraciət eləyir ki, mən estetik əməliyyat istəyirəm. Və həkim özünü sığortalamaq üçün bəlkə bir video yaza eləyə, o söhbətdə ki, sabah onu sübut eləyə bilə. Təbii ki, bir rəsmi sənədə qol çəkir sağlamlığı ilə bağlı ki, bəli, mən əməliyyətə girsəm, bu hadisələr baş verərsə, mən bunları anlayıram və qəbul edirəm. Bu başqa. Amma dediyiniz məsələ var. Deyir, məsələn, mən filan kəsə oxşamaq istəyirdim, amma alınmadı. Bəli, bəli. Və həkimdən şikayət eləyir, müraciət eləyir, hüquq mühafizə orqanlarına filan. Yəni, bu olmasın deyə bəlkə bunu həm də video bir görüntü ilə qeydə alasız söhbət. Həm səmimi deyirəm mən sizə. Bəli, bəlkə bəli, bəli. Sığortalamaq üçün həkim də insandır da, yəni... Əksər həkimlər edir. Əksər həkimlər video görüntülər edir. Aha. Məsələn, görsünüz, materiyal proseslərdə artıq video görüntü ilə həyata keçirilir. Bəli, bu bəli, məsələ bəli, var artıq. Yəni, bəli, başqa yolu yoxdur da söz verir, deyir, bəli, mən icazə verirəm ki, bu olsun. Artıq buna keçiblər də. Bəlkə sizdə də bunu həyata keçirəsiniz. Yenə də bu çox gözəl tendensiyadır. Bizdə müəyyən qədər həkimlər edir onu. Elə adı nədir? Bu çox gözəl bir tendensiyadır ki, yəni ən azından, yenə də deyirəm, bunun üçün ancaq həkim hövsələli olmalı və bu, özünü sığortalamaq üçün bəli, video görüntülərdən də istifadə eləməlidir, yazılardan da istifadə eləməlidirlər. Bilirsiniz, bu pasiyentlərimizdə çox belə həkimlərə qarşı, yenə də deyirəm, siz həkimlərə qarşı çox belə bir üsyan var həkimlərə qarşı. Ki onlara qarşı narazıçılıq, inamsızlıq və yaxud da ki, məsəl üçün, bunlar müəyyən banklardan pulları götürürlər. Pasiyentlər. Bəli, pasiyentlər. Pasiyentlər banklardan faizlə pullar götürülür. Aha. Və ayın axırında da bankdan zəng gəlir ki, pulu vermək lazımdır, vermək lazımdır, vermək lazımdır. Və bu da qlobal bir problemdir. Və bunlar yenə də gəlib, məsəl üçün, həkimlərin də üstünə düşür. Bu, yəni, indi biz də... Yəni, əməliyyat pulunu geri istəyir. Bəli, bəli. İndi biz də bunu da müəyyən bir... Sağ olsun, bizim indi müəyyən işlər görülürlər bizim Səhiyyə Nazirliyimiz tərəfindən. Yəni, həm həkimlərin sənədlərinin, yəni, daha dəqiq, professiyaların daha dəqiq. Yəni ki, məsəl üçün, tam ixtisaslaşıb, həkim tam ixtisası üzrə həkim işləməyini tələb edirlər və bu gün onun üstündə maksimum çalışıblar və bu gün demək olar ki, o müəyyən bir negativ hallar çox az qalıbdır. Qaldı ki, yenə də deyirəm ki, mən inanıram ki, çox bir az müddətdə, yəni biz həkimlər də müraciət edəcək, yəni bu həkimlərin hüquqlarının müdafiəsi kimi bir qurum olmalıdır ki, yəni ki, bu şikayətlər mən demirəm, məsuliyyətsiz həkimlərdir, məsəl üçün bu ağır, yəni əgər həkim, pasiyent bəli, orada oxuyur, mən burada baş verən hər bir ağırlaşmaya oxudum və bunu qarşılayıram. Qəbul elədim. Bəli, qəbul edirəm. Aha. Və qol çəkir. Bə. Və onun yaxın adamı, anası, atası, yoldaşı qol çəkir, imza atır. Və sabah, yəni bu əməliyyatlarda, yenə də deyirəm, hər bir fəsad duyula bilər estetik əməliyyatlarda. Aha. Lakin bir müddətdən sonra gəlirlər şikayətlə. Şikayətlə ki, məsələn, mən bayaq o məsuliyyətsiz həkimlərdən danışdım, məsəl üçün, xəstəni heç olmasa, yenə də deyirəm, minimum 15 gün ərzində həkim xəstə, pasiyentlə əlaqədə olmalıdır. Mütləq isti əlaqədə olmalıdır ki, diqqətdə onun bəli, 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 2 gündən bir onu çağırmalıdır. Çağırmalıdır, yaralarına baxmalıdır, mütləq baxmalıdır, onun yaraları tam sağalana qədər. Yəni, əməliyyat hissəsi tam sağalana qədər. Bu sözün, bu məsul, amma yenə də deyirəm, axı, məsəl üçün, həkim əməliyyat edib, pasiyent bir
ödənişi ödüb. Artıq həkim deyir ki, məsəl üçün, siz əməliyyatdan sonra bu müalicələri etdirməlisiniz. Əlavə xərclərdə, yəni dərman almalısınız. Əlavə xərclərdə dərman almalısınız. Deyir, mənim ona ödənişim yoxdur, pulum yoxdur, yəni almağa. Və bəzilərini alır, bəzilərini almır. Və artıq müəyyən bir vəziyyəti pisləşməyə doğru gedəndə, məsəl üçün, o ev şəraitində olur, yəni məsəl üçün, tam məlumatsızlıq biz orada evdə o bu dərmanları edir, etmir. İndi mən ona görə, məsəl üçün, mən bir, siz çox video görüntü deyirsiniz, elə mən o xəstələr evdə malicə alınanda, mən deyirəm ki, məsəl o dərmanlar ki, hansı ki, onlar vena daxili infuziya yazıram onlara, o infuziya edəndə onun şəklini çəkin, məni atın. Bilim ki, siz mənim göstərdiyim o davamlı da prosesin yekununa qədər yenə əməli həyata keçirirsiniz. Yenə də deyirəm, həkim əziyyət çəkməlidir. Bu sənəd artıq ağır sənəddir. Bəli. Görürsünüz, çox adam bu cərrahiyyə sənətinə getmir. Deməli, getmirsənsə, sən bunun ağırlıq dərəcəsini bilməlisən və buna görə də sən əziyyət çəkməlisən ki, xəstə tam sağalsın, tam sağalsın xəstə. Ona görə. Çox, yenə də deyirəm, bu qlobal bir problemdir. Yenə də deyirəm, bunu özəl klinikalarımızda da yəni, məsəl üçün, bu orada xəstə uzun müddət qalmır, çünki orada məsəl üçün, ödəniş haqqı ödənilir. Ona görə də, yenə də deyirəm, müəyyən qədər qalır və bu da müəyyən qədər, məsəl üçün, bizim xəstə ilə tam ona məlumatsız, 15 gün müddətində yəni tam məlumatsız oluruq da. Məlum, ona görə də heç olmasa 2 gündən bir, məsəl üçün, xəstəni çağırmaq lazımdır. Ünsiyyətdə olmalı. Bəli, bəli, bəli. Ya özün getməlisən, ya çağırmalısın. Və sonraki fəsadlardan qarşılaşmayasın. Bəli, bəli. Yəni ki, həkim özünü maksimum çalışmalıdır, sığortalasın. Özü özünü sığortalamalıdır. Özü özünü sığortalamalıdır. Xəstə ilə birinci münasibəti mülayim qurmalıdır. Xəstə ondan o isti münasibəti hiss eləməlidir ki, buna maddi necə deyirlər, bir maddi baxmamalıdır da. Hə, maddi sırf maddiyyət yönündən baxmamalıdır. Mənəvi tərəflər nəzərdə tutursunuz. Bəli, bəli, bəli. Onu görməlidir ki, ona doğrudan qayğı göstərir. Ona görə də artıq yenə də deyirəm, bu o pasiyent xəstə həkimdən o qayğını hiss eləyəndə, o enerjini alanda artıq elə bu müalicənin, yəni o xəstə-həkim münasibətinin elə yaxşılaşmasının demək olar ki 50%-i. Amma Yarxan, bir məsələ var da, siz əməliyyat elədiniz, yola saldınız, hər şey əladır, 15 gündə yoxladınız, hər şey qəşəng bitdi, yüksək səviyyədə, sağlamdır, gözəldir. Getdi, haradasa toxundu, elədi, bir problem yarandı. O yenə gəlib deyəcək ki, mənim həkimim məni yaxşı müalicə eləmir. Bunun bir qanunu, bir məqamı olmalıdır. Hansısa bir qanunu, bir mexanizm olmalıdır məncə bunu tənzimləmək üçün. Yoxsa bunu siz idarə eləyə bilməzsiniz. Həkimlər üçün çox çətin olacaq. Keçən dəfə bir həkimimizin sübut eləmək olmuyor. Həkimimiz burun əməliyyatı eləyib. Çox yaxşı filan. Bir aydan sonra gəldi ki, deməli, mənim burnum yaxşı deyil, əyilibdi. Onun qohumunu da müalicə eləmiş, əməliyyat eləmişdir. Bəli, bəli, bəli. Həkim burun əməliyyatı, rinoplastik əməliyyatını icra etmişdi. Sonra həmin o qohumu həkimə məlumat verdi ki, bunun burnunu yoldaşı vurub, sındırıb. Amma o gəlmişdi həkimin üstünə ki, adına, mənim burnum əyilib. Görürsünüz, deməli, məsələ belədir. Bu, burada hansısa bir mexanizm olmalıdır. Bunlar mexanizm, yox, bunlar elə. Necəsə tənzimlənməlidir, amma belə onu sübut eləyə bilməzsək. Bəli, belə sübut olunmaz da bir şeydir. Və hər zaman da həkim, məsələn, hüquq mühafizə orqanları hamı bir narahatlıq yaşayacaqsa. Bunun üçün də ekspertiza var. Yəni, həkim tam özünə inanmalıdır. Öz əl qabiliyyətinə inanmalıdır. Və baxanda bilməlidir ki, bu zərbə nəticəsində olubdur. Və əgər pasiyent narazısa da ekspertiza verib və ekspertizada bunu, məsəl üçün, təsdiqlədə bilər ki, bu zərbə nəticəsində olub. Bəs yaxşı, siz cərrah olaraq hansı qarantiyanı verirsiniz, mənə təklif edirsiniz? Məsələn, müraciət etmək istəyənlər var, yəqin ki, olacaq da. Həkim, yaxşı həkim axtarışındadırlar və biz sizi tanıyırıq. Siz nə deyirsiniz, siz necə təklif edirsiniz? Nə etsinlər və bayaq da qeyd edəniz qiyməti yenə deyə bilərsiniz, yəni. Buyurun. Bizdə, məsəl üçün, mən də bir deyim, bizdə bu gün bu xanımlarda CD qaçırma,
qəbizlik olur, sonra qəbizlik zaman, yəni böyük bayra gedən zaman əldən istifadə edirlər. Defekasiya zamanı əlin köməkliyi ilə defekasiya aktının icra edilməsi. Yəni loru dildə də desəm, böyük bayra gedəndə əl köməyi istifadə edirlər. Bu düz bağırsaqda, onun düz bağırsaqla uşaqlıq yolunun arasında pərdə olur. O pərdə demək olar ki, müəyyən səbəblərdən zəifləyir və orada bir düz bağırsaqda divarında torba əmələ gəlir. Və bayra çıxanda əlin köməkliyinlə vagina nahiyəsindən kömək edilib və bayra çıxırlar. Bu deməli, bu əməliyyatın adı arxa kalparafiya əməliyyatı icra olunur bu pasientlərdə. Rektasel deyirlər buna. Rektasel elmi adı. Və bunun özünə də demək olar ki, bugün xanımlarımızda demək olar ki, bu əzələ zəifliyidir. Kiçik çanaqda əzələ zəifliyi olur. Onun hesabına əmələ gəlir. Və bugün bizdə o vaginoplastika deyirlər. Vaginoplastika əməliyyatlarına da demək olar ki, endirimlər vardır. Elə 50% vaginoplastika əməliyyatlarına və yenə də deyirəm, o septoplastika, burun əməliyyatlarına da demək olar ki, yetərincə endirimlər vardır. Və eyni zamanda siz təmin etmə məsələsi, yəni insanlar sizə inansınlar. Çünki geniş yayılıbdır, ona görə bu əməliyyatları biz fikirləşmişik ki, bu əməliyyatlara endirim edək ki, yəni ki, məsələn, mən bir xanım olaraq, xanım cərrah olaraq bu xanımlarda bu geniş yayıldığına görə, ona görə istəmişəm ki, ona görə mən demişəm ki, yəni tam o xanımları nəzərə alaraq 50% vaginoplastika əməliyyatına 50% endirim etmişik. Burun əməliyyatı etmək istəyənlər də, yəni bəli, sizdə tam arxin, tam rahat, gəlib, qalmağı, reabilitasiyası, prosesi bəli, mənim nömrələrim var. Bəli, elan edib bizə. Müraciət edə bilərlər, yenə də deyim, tam təminatlı. Bunu mən deyirəm, bu sözü deyirəm və özüm şəxsən nəzarət edirəm və əgər hansı pasientlər mənə müraciət edəcəksə də, onları siz, məsələn, nömrələrini alaram, elə siz özünüz nömrəniz artıq bəli, dinləyə bilərsiniz həmin pasientləri bir-bir. Yəni, mən Tural mənim tam səmimlə inanın ki, mən onun tam ürəyi istəyən vəziyyətdə sağlam, ürəyi istədiyi burunu mən həmin o pasientə, məsəl üçün, təqdim edə bilərik. Və o bizim, yenə də deyirəm, mənim nəzarətimlə o, deməli, tam bizim klinikadan və bizim əməliyyatlardan tam razı olacaq. Mən Medaura klinikasında da mən səmimi deyim ki, müəyyən çatmamazlıqlar yenə də deyirəm, bu həkim səhvləri olubdur. Bu həkim səhvlərinə görə də, məsəl üçün, mən bir baş həkim kimi bir iki ay, məsələn, hətta sertifikasiyası belə ola, yəni bu həkimləri, mən onları xaric etmişəm. Yəni siz baxırsınız həkimi seçəndə sertifikasiyası, təhsili var. Mənə deyirlər ki, bu həkimlərlə yola getməyən məsələn baş həkimdir və mənim o xaric etdiyim həkimlər gedib başqa klinikalarda işləyirlər və deyirlər ki, Nigar xanım yola vermir həkimi. Xeyr, Nigar xanım 2 ay işləyir, çalışır. Mən görürəm ki, artıq bir normal, yaxşı həkimlə estetik əməliyyatlardan onsuzca şikayət bu, necə deyərlər, adi haldır. Çünki əgər 5 əməliyyat edirsə də, onun biri protokol qaydada, statistikada ola bilər. Estetik əməliyyat, yəni narahat qalır pasient filan. Lakin, əgər bu 5-inin 4-ü narazısa, artıq bu həkimdə problem var. Mən dərhal həkimi xaric edirəm. Yəni, bu şey. Və belə bir qərara gəldim ki, bir baş həkim kimi özüm nəzarət eləyim. Yəni ki, artıq hər bir onun, o pasientin, ümumiyyətlə klinikamızda mən də cərrahım, o pasientin gəlməyindən əməliyyat olunub getməyinə qədər, yəni klinikamızın o imicini qaldırmağa görə şəxsən, məsəl üçün, ona görə öz nömrələrimi vermişəm ki, gəlsinlər və onların tam sağlamlıq keşiyində biz məmnuniyyətlə duracaq və tam yenə də deyirəm, həm o kiçik tibb bacılarının onlara olan qayğısını, həm təmizliyi, həm orada o anesteziya,
mən yenə də deyirəm, hamısından tam özümə əminəm ki, bu sözü deyirəm ki, tam razı olacaqlar. Hətta yenə də deyirəm, o estetik burun əməliyyatından belə onlar tam razı olacaqlar. Aydın, təşəkkür edirəm və mən qeyd eləmək istəyirəm ki, kifayət qədər danışırıq, yəni efirimiz yəni, yaxşı gedir. Yəni, bu barədə demək istəyirəm ki, artıq biz yekunlaşdırmaq üzrəyi. Məsələ nədədir? Mən istəyirəm məlumat da verim ki, biz sizlə tək plastik əməliyyatlardan yox, sizin, biz sizlə bir çox məsələlərdən danışacağıq. Növbəti bizim bir başqa bir müsahibələrimiz və görüşlərimizdə bu bugün hamını narahat eləyən diabetli şəkərdir. Şəkər xəstələrinin ən çox qarşılaşdığı amputasiya problemləridir ki, ayaq barmaqlarını itirirlər. Ən çox bu şəkərin ən belə deyək də xırda orqanlara vurduğu zərərdir, o kapilyarlar o sıradan çıxıb. Amma sizdə biz məlumatımız var ki, heç bir amputasiya etmədən onu müalicə etmə imkanlarınız da var. Yəni o barədə məlumat verə bilərsiniz və sonra bu gün hələlik yəni biz şəkərli diabet xəstəliyi olan insanlarda demək olar ki, bilirsiniz ki, aşağı ətraflarda qan təchizatı zəif olur və bunun nəticəsində innervasiya, yəni aşağı ətraflar innervasiyasında, vaskulizasiyasında problemlər yaranır. Və buna görə də aşağı ətraflarda amputasiya deyilən bir əməliyyat olur. Aşağı ətrafların müəyyən bir məsəl üçün bu nahiyəsindən və digər bir nahiyələrdən, baldır nahiyəsindən, topuq nahiyəsindən amputasiyaları icra edilir. Nəyə görə? Çünki həmin zona nekroz sahəsi olur. Artıq o infeksiyalaşır, irinləşir və digər nahiyələri də infeksiyalaşdırmasın deyə, prosesə cəlb etməsin deyə amputasiya olunur. Lakin bizdə, məsəl üçün, müəyyən bizim klinikamızda müəyyən bir şöbəmiz var ki, məsələn, orada xəstələr yatırlar, yəni ki, məsəl üçün, müalicə olunurlar, gündəlik müalicə olunurlar, dərman müalicələri edilir. Bizdə çox tibb elmləri namizədir. Dasint, bizim həkimlərimiz bunu icra edirlər. Yəni ki, məsəl üçün, ətraflar saxlanılmaq şərti ilə məsəl üçün, həmin o bizim xəstələrimizi sağaldırlar və biz yenə də deyirəm, tibbiçilərimiz də həmin xəstələrə daha diqqətli olurlar. Çünki artıq o xəstələrin özlərində qayğıya ehtiyacları var, çünki onlarda ətraflarda qüsurlar olur. Ona görə xüsusi ora, məsəl, güləröz, istiqanlı tibbacıları da təyin etmişik ki, o xəstələr orada biraz uzun müddətli qaldığına görə, yəni o klinikadan, yəni məsəl üçün onlara klinika sıxıcı təsir etməsin deyə, o klinikada özlərinin öz evlərindəki kimi elə orada da o şəraiti qurmuşuq ki, yəni xəstə öz evindəki kimi özünü hiss eləsin. Aydındır, təşəkkür edirəm sizə. Buyurun. Ətraflı məlumata görə düşünürəm ki, biz bugün mən yekunlaşmayıb, digər məsələlərlə də bağlı sizlə bu sahədə danışacaq və mən demək istəyirəm ki, sizin bir çıxışınızda çox maraqlı məqamlara toxunmuşsunuz. Çox həssas və vacib olan məqamlardan danışdınız. Məncə, hamı üçün də maraqlı olacaq və bu sosial şəbəkədə əslində daim müzakirə olunan və eşidilməsi istənilən məsələlərdir. Siz onları açıq dediniz və biz sizə təşəkkür edirik. Üz istəyirəm, yenə deyirəm, həkim birinci insan olmalıdır. İnsani keyfiyyətlər bəlkə də başqalarına baxanda bizdə daha çox olmalıdır, daha hövsələli olmalıyıq, daha istiqanlı olmalıyıq. Necə deyirlər, o pasiyenti dinləməyi daha çox bacarmalıyıq. Və bu xüsusiyyətlər digərlərindən həkimlərdə daha çox olmalıdır. Çox sağ olun, minnətdaram. Sağ olun ki, bu cürə bu bizim bu yaralı bir nöqtəmizə siz toxundunuz. Çox sağ olun, minnətdaram. Minnətdaram, sağ olun. Sağ olun.